anlatacağım. Tabarovski. Dostlarım ya. Polis əməkdaşları ən ağır şərtlər altında belə xidmətini davam etdirir. Bəli, hər saat, hər yerdə polis var və vətəndaşımızın güvənliyi üçün olmalıdır. Sağlamlığı bahasına həyatını riskə atan, prosesiz olaraq xalqın təhlükəsizliyinin təmin. Aftuşaytan xanımın birinci dərsidir. Tüm mikrorayını fırlamışam. Bura deyirsiz sürə bilmir, bakın. Özüm bilirdim. Qurğudma məni, sürürəm. Bakı sığorta. Yarımçıq yox, tam sığorta.